Kanal 13'ün efrində yayımlanan müdafiə xətti verilişində hazırda həbsdə olan İlkin Süleymanovun vəkili Zabil Qəhrəmanov qətlə yetirilərək yandırılan Nərmin Quliyevanın təcavüzə məruz qalıb qalmaması ilə bağlı sualları cavablandırıb. Ətraflı video sujetdə. Zorlama məsələsi bir şey deyim sizə. Mən bu haqları dedim ki, bir məsələyə münasibət bildirmək istəyirəm. Birinci, istintaq orqanı nədən başlamalıydı? Nərmin Quliyevə evdən çıxanda kim bilirdi Nərmin Quliyevə evdən çıxacaq? Bu məsələnin üstünə gedib ona aydınlaşdırmalıydı ki, bu qatil təsadüfən tuta bilməzdi onu. Çünki o çox güman ki, onu gözləmişdi. Ya, o bilirdi ki, o gələcək. Və o adamı belə götürək ki, tutur. Bu çox önəmli məsələdir. Mən onun atasına da sual vermişdim ki, sizdən başqa kim bilirdi ki, Nərmin Quliyevə küpə gətməyə gedəcək? Bir sual vermişdim ona. İkinci məsələ oldu ki, yaxşı gəlin görək qatilə lazım idimi ki, o meydi gətirsin, tullasın, belə götürək ki, açıq bir yerə və yandırsın. Bilirsiniz ki, yandırma zamanı mənim hərəkətləri icra eləmək lazımdır ki, o da vaxt aparır və bu görünə bilərdi. Belə görürük ki, qatildə bir arxanlıq da var idi. Bilmirəm, o arxanlıq haradan olmuşdu. Çünki gətirir, meydi qoyur, eyni zamanda onu sərbəst formada yandırır. Bax, bu məsələlər önəmli idi. Yaxşı, bu meydin aşkara çıxarılması kimə lazım idi? Kimə, belə görürük ki, kim üçün belə görürük ki, daha önəmli idi. Mən hesab edirəm ki, qatilə o qədər də xeyir eləmirdi ki, onu açıb götürək ki, üzə çıxarsın. Amma onun açılması məsələsində, onun burasında, o cinayətin açılmasında maraqlı olan orqanlar var idi. Prokurorluq idi, eyni zamanda polis, hansı ki, daxil işlər orqanları idi. Yəni, meyid bilmək ki, qızdan xəbər yoxdur. Birdən belə qızın meydi belə götürək ki, çıxır ortaya, özə yandırılmış şəkildə. Və yaxşı, niyə yandırılırdı? Bunu gətirib elə, çünki bayaqlar qeyd elədilər də ortaq, onu ekspertizlərə verib ki, o aldığı xəsarətlərdən ölübdür. Niyə yandırırdılar? Özə, niyə məhz aşağı hissəsi yandırılırdı? Bunun özü də mənim bir məsələnin üzərinə getməyə əsas verir ki, deməli, o yandırılma hissəsi aşağı hissəsindən başlayırsa, deməli, burada xasısa bir halın, hansısa bir prosesin üstünün örtülməsi məqsədi daşımışdı. Yəni, buna da xüsusi diqqət etmək lazımdır. O ki, qaldı o zorlama məsələsində, bax, o məsələ də mənə maraqlandırır ki, niyə o hissə yandırılır? Nəyə görə? Niyə məhz o hissə? Və ekspertizada o məsələnin üzərindən keçir, hansı ki, göstərir ki, bilmirəm, kömürləşmə baş verir, filandı, bəs məkəndi, biz bunu müəyyən edə bilmirik. Daxilə keçməmiş, daxil orqanların hamısının sadalıq yerindədir və biz hesab edirik ki, ümumiyyətcə onun arxa hissəsinin yanması bizə şübhə doğrusu. Çünki yerdə olanda arxa hissə onun oksigenin təması, yəni torpağa sökənirli olduğuna görə yanma prosesində ləngimələr var, yəni o qədər yana bilməzdi. Bizdə başqa bir ekspertiza rəyi də var ki, ümumiyyətcə, İstintakın gəldiyi hansı ki vaxt müddətində, yəni bir yarım saat müddətində, məncə kömürləşmə baş verənməz. Mən hesab edirəm ki, o məsələnin də üzərində keçilibdir. Çox güman ki, ekspertiziyada mənə belə yöntək ki, təziklər olub ki, bu məsələnin üstündən keçilsin.